Sizlərə iki model yeni gətirdiyimiz holderi təqdim edirəm. Fərqli dizayndır, fərqli ayaqları da var. Biri pes yerinə keçəndir, biri isə işdə podpresə yapışan modeldir. Hər ikisi 15 vatlıq wireless charging-i dəstəkləyir. Hər ikisi, bax bu model ümumiyyətlə tokka taxılı deyil hal-hazırda, amma gördüyünüz kimi yəni powerbanklı olduğuna görə avtomatik özü açılıb bağlanır. Bu da elədir. Bu da eyni firmadan gəlib. Hər ikisi 15 vatlıq wireless-i dəstəkləyir. Hər tərəfi sensordur. Yəni istənilən nöqtədən rahat aça bilərsiniz də bunları. Əlavə komplektinə wireless-i telefon dəstəkləmirsə, maqnit nasatkaları daxildir. Type-C-dir, Lightning-dir, bir də ki mikro nasatkaları var içində. Bu nə üçündür? Bax telefonu bura yerləşdirəndə avtomatik bax bu aşağı nöqtədən maqnit vasitəsilə zaryadkanı da götürə bilər. Yəni fərqi yoxdur. iPhone, Samsung, Xiaomi nə model olursa olsun, hamısı zaryadkanı götürəcək. Və maşını söndürüb getsəz də belə, yenə də yəni aparat işlək vəziyyətdə qalır. Deməli, hər ikisinin qiyməti 30 manatdır. Hər ikisi 30 manatdır. Amma imenli bu modelimizi alana əlavə üstündə bir dənə də bax belə podpres üçün podstavka hədiyyə olunacaq. Çatdırmamız da var. Səhifədən sifariş versəz göndərə bilərik. Yəni bu hədiyyə ancaq bu modelə aiddir. Səhifədən sifariş verin, göndərək.